Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Paşinyandan Zəngəzur dəhlizi ilə bağlı yeni təklif, İrəvanın planı nədir? Nikol Paşinyan Tbilisidə keçirilən İpək Yolu forumunda çıxışı zamanı Zəngəzur dəhlizi ilə bağlı Ermənistanın yeni yanaşmasını təqdim edib. Qarşılıqlı prinsiplər əsasında nəzarət və gömrük prosedurlarının müəyyən qədər sadələşdirilməsi mümkündür. İrəvan sərnişin və yüklərin daşınmasında təhlükəsizliyi təmin etmək məqsədilə xüsusi bölmə yaradacaq. Bu bölmə patrul polisi ilə birlikdə fəaliyyət göstərəcək. Erməni baş nazir bu təklifini sülhün kəsişməsi layihəsi adlandırır və layihənin region ölkələrinə təqdim olunacağını deyir. Əslində bu təklif İrəvan üçün çıxış yoludur, çünki kommunikasiyanın hansı prinsiplə açılması sülh prosesində əsas komponentə çevrilib. Qərb cəbhəsi Ermənistanın öz ərazisindən keçən yollara nəzarət edəcəyi yol prinsipindən çıxış edir. Bu, Azərbaycanın, eləcə də Türkiyə və Rusiyanın istədiyi dəhliz məntiqinə qarşıdır. Rusiya cəbhəsi 10 noyabr bəyanatının sonuncu bəndində əks olunan maniyəsiz keçid dəhliz prinsipindən çıxış edir. Ermənistan və onu dəstəkləyən Qərb ölkələri bunu qəbul etmir. Kommunikasiya məsələsində ortaq nöqtə tapılmadığı müddətdə sülh sazişini imzalamaq mümkün olmayacaq, əksinə bu, regionda eskalasiya riskini artırır. Rusiya ortaq nöqtə tapmaq, həm də Qərb ölkələrinin regiona girişinin qarşısını almaq üçün sadələşdirilmiş rejim variantını gündəmə gətirmişdi, hərçənd Ruslar yenə də yola nəzarətdə iştirak payı istəyirdi. İrəvan bunu istəmir və sadələşdirilmiş rejim və təhlükəsizlik bölməsi təklifi ilə Rusiyanın ortaq nöqtə planına qarşı həmlə edir. Kommunikasiyaların Ermənistan ərazisindən keçən hissəsində patrul xidmətini də Ruslara vermək niyyətində deyil. Ermənistan anlayır ki, Zəngəzur dəhlizindən tamamilə imtina etmək onun üçün ciddi itkilər vədədir. Ankara və Bakının dəhlizin İran marşrutu ilə aparılmasını gündəmə gətirməsi də İrəvan üçün siqnal oldu və mövqeyində müəyyən korrektlər etməklə ortaq nöqtə tapmağa çalışır. Ermənistanın indiyədək Zəngəzur dəhlizi ilə bağlı yekun mövqeyi yoxdur. Türkistanaz xəbər verir ki, bunu Rusiya baş nazirinin müavini Aleksey Overçuk Azərbaycan və İran arasında Ermənistandan yan keçməklə İran ərazisindən keçən dəmir yolunun tikintisi layihəsini şərh edərkən deyib. Şimal-Cənub layihəsinə gəlincə, burada qarşılıqlı əlaqə tamamilə normaldır. Bundan əlavə, bilirsiniz ki, Azərbaycan və İran faktiki olaraq Ermənistandan yan keçməklə Araz çayının cənub sahili ilə keçəcək avtomobil yolunun tikintisinə başlayıb və İran ərazisindən keçən dəmir yolunun tikintisinə dair memorandum imzalayıblar. Rusiya rəsmisi bildirib. Overçukun sözlərinə görə bu xətlər Ermənistandan yan keçəcək. Sülh müqaviləsi Kərki kəndində imzalana bilərmi? Nikol Paşinyan yenə də mələk libasına bürünüb, bu dəfə Tiflisdə. Beynəlxalq İpək Yolu Forumunun açılış mərasimində çıxış edən Ermənistanın baş naziri çıxışı zamanı hətta Azərbaycanın ərazi bütövlüyünə tam riayət olunduğu regional nəqliyyat dəhlizlərinin xəritəsini təqdim edib. Görünən budur ki, Paşinyanın təqdim etdiyi xəritədə Azərbaycan ərazisi tam şəkildə və hər hansı yarlıqsız təqdim olunub. Bu yaxşıdır, amma Paşinyan bu mövqeyində qalacaqmı, sülhə doğru addımlarını atacaqmı? Ermənistanın baş naziri sanki həftənin ya ayın günlərini iki hissəyə ayırıb, bir hissəsində konstruktiv sülhpərvər, digər hissəsində qeyri-konstruktiv qanxata. Ötən ilin payızında da deyirdi ki, ilin sonuna dək sülh müqaviləsi imzalana bilər. Sonrakı dönəmlərdə hansı oyunlardan çıxdı, hansı qazanları qaynatdı, hər birimiz gördük. İndi də Tiflisdəki beynəlxalq konfransda yaxın aylarda Azərbaycanla sülh və münasibətlərin qurulması haqqında saziş imzalayacağımıza ümid edirik söyləyib. Hətta sənəd üzərində fəal iş getdiyini də bildirib. Proseslərdən xəbərsiz olanlar üçün Paşinyanın dedikləri cəlb edici ola bilər. Amma axı, onu biz yaxşı tanıyırıq. Azərbaycanın ərazi bütövlüyünü 1991-ci il Almaatı bəyannaməsinə əsasən tanıdığını deyəndə odur, 2019-cu ildə Qarabağ Ermənistandır. Nöqtə iddiasını dilə gətirəndə, indiyədək Qazaxın 7, Sədərəyin bir kəndini işğal altında saxlayan da sülh imzalamaq istəyirsən. Kimdir əl qolunu bağlayan, ya açıq de, adlar çək, ya da qərar ver, Kərkini və Qazaxın kəndlərini azad elə, bilək ki, doğrudan da sülhə hazırsan. Bu günə qədər Ermənistan öz xoşu ilə hansı addım atıb işğala son qoymaqla bağlı. Demək olar ki, heç bir addım olmayıb. Hətta Kəlbəcərin, Laçının azad edilməsi ilə bağlı öhdəliklərə rəhmən, prosesi müxtəlif bəhanələrlə uzatdı, dəmir yumruq görəndən sonra öhdəliklərini icra elədi. İndi də Azərbaycan Paşinyanın da rəsmən tanıdığı 86,6 min kvadrat kilometrlik ərazi bütövlüyünün təmin olunmasını, 30 ildən çoxdur işğal altında olan kəndlərinin azad edilməsini istəyir, gözləyir. Azərbaycan Prezidenti təsadüfən 8 kəndin hələ də Ermənistanın işğalı altında olmasını Ay Şurası Prezidenti Charles Michel-ə xatırlatmadı. İndi də oturub baş sındırırlar ki, Azərbaycan niyə əvvəl Granada, indi də Brüssel görüşlərindən imtina etdi.
Burada sadə məntiq var. Əgər Ermənistan, Praqa, Washington, Moskva daha hansı şəhərlərdəki görüşlərdə əldə olunan razılaşmalara, həmçinin 2020-ci ilin 10 noyabr bəyannaməsinin 9-cu bəndini icra etmirsə, bundan sonra görüşlər seriyasında vaxt itirməyə nə zərurət var? İllər boyunca sülhün açarını okeanın o tayında, Avropa paytaxtlarında ya başqa ünvanlarda axtarmağı tövsiyə edənlərə anlattıq ki, sülhü elə buradaca imzalamaq olar, dağdaşa düşməyə nə ehtiyac? Bilmirəm, Nikol Paşinyanın yadına bir faktı salan oldumu? Oktyabrın 8-ində Gürcüstanda səfərdə olan Azərbaycan Prezidenti İlham Əliyev başnazir İrakli Qaribaşvili ilə birgə mətbuat konfransında bəyanatında bildirmişdi ki, Cənubi Qafqazda sülhün bərqərar olmasının vaxtı çatıb. Qaribaşvili sülhün əldə olunması üçün ölkəsini ev sahibi olaraq təklif etmişdi. Bu sahədə ən düzgün seçim həm tarixi əlaqələri, həm də coğrafi faktoru nəzərə alaraq, əlbəttə ki, Gürcüstan ola bilərdi deyərək. Cənab İlham Əliyev bu təşəbbüsün qarşılığında, əgər Ermənistan tərəfindən də razılıq olarsa, dərhal bizim aidiyyəti qurumların rəhbərləri Gürcüstanda həm ikitərəfli, həm də üçtərəfli görüşə gələ bilərlər, demişdi. Budur, Paşinyan Tiflisdədir və sülhdən kommunikasiyaların açılması zərurətindən danışır. Amma sadəcə danışır. Addım atmağı yoxdur, sülh istəyirsən, buyur, İlham Əliyevin mesajına reaksiya verdi ki, mənim ölkəm də hazırdır, Brüsselə, Washingtona, Soçiyə getməyə zərurət yoxdur, elə qonşu Gürcüstanda anlaşma əldə edə bilərik. Demir. Çünki ağaları imkan vermir, axı, Brüsseldə yanında Macronu, Michel'i görməyə adət edib. Türkiyə və Azərbaycanla güya normal əlaqələr qurmağa maraqlı olduğunu deyir, amma cənab Erdoğanın danışıqlarda iştirakına qarşı çıxır, böyük bacısı ilə birgə. Bu, necə sülh, necə əməkdaşlıq? Yaxud bu, nə pəhriz, o nə turşu? Oturub durur, hələ şərt irəli sürür, yenə dördünü sıralayıb. İşğalçı olduğuna görə ayıbına kör olmaq əvəzinə şərt qoyur. Zəngəzur dəhlizinin açılması barədə 10 noyabr anlaşmasını, kapitulyasiya sənədini icra etməkdənsə, magistral yollar, dəmir yolları, hava yolları, boru kəmərləri, kabellər, elektrik xətləri daxil olmaqla bütün infrastrukturlar keçdikləri ölkələrin suverenliyi və yurisdiksiyası altında fəaliyyət göstərməlidir, nağılını danışır. Paşinyan doğrudanmı anlamır ki, Macronun oyunbazlığının qurbanıdır və bu gedişlər dalan dövlətin baş naziri olacaq. Nəhayət, Nikol Paşinyanın Tiflis çıxışında nisbətən səmimidirsə, elə bugün ya sabah ordusunu Kərki kəndindən çəksin. Keçən həftə Sədərəkdən keçib, İğdır tərəfə səfər edərkən Kərki arazdəyən tərəflərə xeyli baxdım, fotolar, videolar çəkdim. Dağların arasında qərar tutmuş Kərkidə tək-tək evlər görünürdü. Bitməlidir bu işğal. Paşinyan sülh tərəfdarı olduğunu nəhayət sübuta yetirmək üçün bir test eləsin. Gözləyirik. Azərbaycanla sülh anlaşmasının imzalanacağı yerdə azad olunmuş Kərki kəndi ola bilər. Niyə də olmasın? Əgər Qafqaz evi qurmaq istəyiriksə, münasibətləri sıfırdan başlamaq niyyətimiz varsa, düşmənçiliyə son qoymaq istəyi ciddidirsə, elə Kərki sülh müqaviləsinin tarifə düşməsi də təəccüb doğurmamalıdır.